açardım tələsik o sandıqları. Oradadır qarının toyluq paltarı. Nə istər keçirdərəm? Məsəlçün, mən çox sevinərəm onda. Onda mən hətta elə olur ki, əlimi yumamış belə otururam süfrəyə. Gülü sulu dərməzlər sarı gəlin. Salam, mən Rəhimli Ləman, 1999-cu ildə anadan olmuşam, 21 yaşım var. Mədəniyyət və İncəsənət Universitetinin 4-cü kurs tələbəsiyəm. Boyum 1.63, çəkim 52, göz rəngim qəhvəyi, saçım isə qəhvəyi. Sevdiyim yemək dolma. Sevmədiyim yemək yoxdur. Yəni, bütün yeməkləri sevirəm. Onu bir ləzzətlə yiyirəm mən. Çox bəhbəhlə yiyirəm. Onda mən hətta elə olur ki, əlimi yumamış belə otururam süfrəyə. Sevindiyim hadisə universitetə qəbul olduğum gün. Mən elə bilmişdim ki, mən qəbul olmamışam. Çünki saatlarla gözləyirdim onu. Və cavab mənə gələndə ki, siz artıq bu universitetdə oxuyursunuz. Mənim onda sevincimin həddi hüdudu yox idi. Kədərləndiyim hadisə... Əslində, elə də çox kədərli hadisələr olmayıb həyatımda. Yəni, hər kədərli hadisədən bir sevinç çıxartmağı bilirəm. Yəni, hər bir məsələyə pozitiv tərəfindən baxıram. Nə istər keçirdərəm? Məsəl üçün, mən çox sevinərəm onda. Pis olanda isə mənə... Təbii ki, mən pis olaram. Var, papuqayım var. Pişiyim olub, itim olub, ilan. Şirlə üz-üzə gələrəm, ilanla əsla. Mən o halımı düşünə bilmirəm. Mən həyatım boyu canlı ilan görməmişəm. Hətta bu məndə fobiyadır. Hadisə olaraq yol qəzalarından çox qorxuram. Sevdiyim film janrı, bütün janrları izləyirəm. Ən sevdiyim film Lucifer, serialdır bu. Aktor Tom Ellis, Lucifer filminin baş qəhrəmanı. Tamaşalar oynamışam universitetdə, imtihanlarımızda. Əsərlərdən parçalar oynamışıq. Serial çəkilmişəm. İctimai TV-də gedirdi həmin serial və orada epizodik obrazda çəkilmişəm. Solğun çiçəklər. Saçın ucun hörməzlər, gülü sulu dərməzlər, sarı gəlin. Saçın ucun hörməzlər, gülü sulu dərməzlər, sarı gəlin. Bu sevda nə sevdadır, səni mənə verməzlər. Neynim aman əman, neynim aman əman, sarı gəlin. Çox sağ olun. Hobbim dəyişir. Musiqiyə də qulaq asıram, idman eləməyi çox sevirəm. Boş vaxtlarımı, dediyim kimi, heyvanlarla keçirməyi çox sevirəm. Ölüb getmədi bircə bu qarı. Torpaq da sevmir bu çal kəftarı. Qurdunan qiyamətə qalacaq deyən, 10 ildir bu evin gəlniyəm mən. Yediyim, içdiyim bir qan oldu qan. Nələr çəkməmişəm bu qaynanadan. Bir ölüb getsəydi, azad olardım. Mağıl adam olub, ətə dolardım. Açardım tələsik o sandıqları. Oradadır qarının toyluq paltarı. İpəkdən qumaşdan saxlancı vardı. Deyir, toy günündən bir yadigardı. Bircə ağ bir çey ölsəydi barı, alıb tikdirərdim o parçaları. Hələ həmayili saatı da var. 10 ildir yanıram ölməyir kaftar. Nə qıcıq oluram yalana. Mən, nə olur olsun, mənə düzünü desinlər. Mən onu bağışlayaram. Amma mənə yalan danışsınlar. Mən onu sonradan öyrənim, onu da bağışlamıram. Sən mənə niyə yalan danışmısan? Sən bilmirsən ki, mən yalana nifrət eləyirəm.
Çox səmimi insanlarsınız, sizə çox bəyəndim. Yəni, hər getdiyim yerdə belə bir şey heç vaxt görməmişəm, ilk dəfə idi. Təşəkkür edirəm sizə. Sağ olun.